Beləliklə biz Excel kursu üzrə növbəti dərsimizə başlayırıq. Biz bu dərsimizdə bir neçə fayl ilə işləmək mövzusuna toxunacağıq. Eyni anda bir neçə Excel faylı ilə işləmək mümkündür. Və gördüyünüz kimi hal-hazırda məndə 2 Excel faylı açılmışdır. Və mən eyni anda bu 2 faylların hər ikisi ilə də işləyə bilərim. Lakin qəbul etmək lazımdır ki, bu cür iş bir qədər narahatdır. Hər dəfə bir pəncərədən digər pəncərəyə keçmək lazımdır. Yəni, gördüyünüz kimi hal-hazırda məndə 2 Excel faylı açıqdır və eyni anda 2 Excel redaktor açıqdır. Və hər fayl ayrı-ayrı redaktor üzərində yerləşmişdir. Excel-də bir redaktor, yəni bir pəncərə daxilində eyni anda 2 kitab açmaq mümkündür. Bunun üçün biz vid düyməsini sıxırıq və akno qrupundakı random düyməsinin üzərinə bir dəfə klik edirik. Ola bilsin ki, bu random düyməsi sizdə aktiv deyildir, yəni deaktivdir. Bunun da səbəbi o ola bilər ki, random düyməsinin aktiv olması üçün azı 2 Excel faylı açıq olmalıdır. Məndə də gördüyünüz kimi 2 Excel faylı açıq idi və ona görə də bu aktiv idi. Əgər sizdə 1 Excel faylı açıqdırsa, o zaman bu düymə deaktiv olacaqdır və ondan istifadə etmək mümkün olmayacaqdır. Gördüyünüz kimi ayrı-ayrı pəncərələrdə yerləşən hər 2 fayl artıq məndə bir pəncərədə əks olunub. Biri üst tərəfdə, digəri isə alt tərəfdə. Və etiraf etmək lazımdır ki, bu zaman iş daha asan da olur. Nəinki ayrı-ayrı pəncərələr üzrə, hər dəfə bu pəncərələrə keçmək doğrudan da həm vaxt alırdı, həm də çox narahat olurdu. İki fayldan artıq fayl açıq olduqda isə fayllar da eyni pəncərədə istifadə edə bilərik. Bunun üçün mən bir fayl daha yaradım və onu açıram. Və gördüyünüz kimi hal-hazırda məndə 3 fayl açıqdır. Və bu faylların hər biri ayrı-ayrı pəncərələrdə əks olunmuşdur. Və yenidən bu 3 faylın yalnız bir pəncərədə əks olunması üçün yenidən vid düyməsini sıxıram və random düyməsini sıxıram. Və gördüyünüz kimi mən random düyməsini sıxdıqdan sonra sıranit random dialog pəncərəsi açılır və bu pəncərədə açmaq istədiyiniz kitabı, yəni faylı seçib OK düyməsini sıxırsınız. Əgər yalnız 2 fayl açıq olsaydı, o zaman bu dialog pəncərəsi açılmayacaqdı. Daha öncəki misalda etdiyimiz kimi və mən burada əlavə olaraq daha bir fayl yaratdım. Hal-hazırda 3 açıq faylım vardır və bu zaman bu sıravnit random dialog pəncərəsi açılır və bizə digər 2 açıq Excel faylının siyahısını əks etdirir və biz buradan bu fayllardan birini seçirik və OK düyməsini sıxırıq və gördüyünüz kimi həmin bu 3 açıq fayldan ikisi bizim bir pəncərədə əks olundu. İndi ola bilər ki, Excel kitabları əks olunmasın. Yəni, əgər Excel kitabları bu kitablar əks olunmasa və yaxud da əks olunub, lakin Excel pəncərəsinin bütün sahəsini əhatə etməsə, bunların hissələrini biraz dəyişsək. Yəni, gördüyünüz kimi, fayl tam olaraq redaktorun işçi sahəsini əhatə etmir. O zaman biz vid menüsünün akno qrupundakı «Vastanavit raspolajeniya akna» əmrini seçməliyik. Gördüyünüz kimi yenidən fayllar tam olaraq redaktə sahəsini əhatə etdi. Fikir verdinizsə, aktiv olan kitabın rəngi daha parlaq əks olunur və onun üzərində onları idarə edən düymələr də mövcuddur. Digər kitab isə daha sönük əks olunur və onun üzərində səhifəni idarə edən düymələr gördüyünüz kimi əks olunmur. Bir anda yalnız bir kitabın bir listi aktiv ola bilər. Digər kitabın pəncərəsinə keçmək üçünsə sadəcə olaraq həmin kitabın üzərində istənilən hissəsində mausu bir dəfə klik etmək kifayətdir. Susmaya görə vid menüsünün akno qrupundakı sinxronla prokrutka düyməsi daim aktivdir. Bu düymə nəyi təmin edir? Burada diqqət yetirsəniz, hal-hazırda mən aktiv pəncərənin sürüşdürmə zolağını aşağı doğru sürüşdürsəm, avtomatik olaraq üstdəki pəncərə də sürüşəcəkdir. Gördüyünüz kimi, mən aşağıdakı pəncərəni sürüşdürürəm, avtomatik olaraq yuxarıdakı pəncərə də sürüşür. Yəni, bu, buradakı sinxronlu prokrutka düyməsinin hesabına baş verir və əgər bu rejimə ehtiyac yoxdursa, o zaman həmin əmrin düyməsini bir daha klik etmək lazımdır. Və gördüyünüz kimi, hazırda o deaktiv oldu. Və mən yenidən aktiv pəncərənin sürüşdürmə zolağına sürüşdürdükdə, yalnız aktiv pəncərənin özü sürüşür. Üstdəki pəncərə isə sürüşmür. Və yenidən həmin rejimi qaytarmaq üçün onun üzərinə bir dəfə klik etmək kifayətdir. Bir pəncərədə eyni anda 2 kitaba baxılması rejimini ləğv etmək üçün yenidən vid menüsünün akno qrupundakı random düyməsini yenidən sıxırıq. Və gördüyünüz kimi, bizim fayl yenidən tək bir redaktor üzərində əks olundu. Eyni anda bir pəncərədə açıq olan bütün Excel fayllarını da əks etdirmək mümkündür. Bunun üçün vid menüsünün akno qrupundakı «Uporyadichitsi» əmrini sıxmaq lazımdır. Açılacaq «Raspolajeniya akon» dialog pəncərəsində faylların
Excel pəncərəsində düzülüşünü seçmək lazımdır. Gördüyünüz kimi burada Sverxu Vniz əmri seçilmişdir və OK düyməsini sıxdıqda o zaman fayllar yuxarıdan aşağıya doğru düzüləcəkdir. Həmçinin Sleva Naprava əmrini də seçə bilərik. O zaman soldan sağa doğru həks olunacaqdır və OK düyməsini sıxırıq. Və gördüyünüz kimi aktiv olan, yəni açıq olan 3 faylının 3-ü də soldan sağa doğru artıq bizə əks olundu. Bəzən elə olur ki, bir neçə kitab və ya kitabın bir neçə listinin əks olunması rejimi ilə tez-tez işləmək lazım gəlir. Tutaq ki, mən burada, yəni mənim öz rahatlığıma uyğun olaraq pəncərələrin sahəsini dəyişdirirəm, ölçülərini dəyişirəm və mənə rahat olan şəklə qaydaya gətirirəm. Və hər zaman bu fayllarla işləmək zərurəti meydana gəlir və hər zaman bu cür pəncərələrin bu cür yerləşməsini hər dəfə aparmaq bir qədər narahat olur. Ona görə də eyni ölçü, pəncərələrin vəziyyəti və digər parametrləri gələcəkdən yenidən istifadə etmək üçün bu parametrlər haqqında informasiyanı yadda saxlamaq lazımdır. Bunun üçün vid menüsünün akno qrupundakı Safranis Rabochi Oblast düyməsinin üzərinə klik edirik. Burada Safranis Rabochi Oblast dialog pəncərəsi açılacaqdır və oradan istənilən direktoriyanı seçirəm və Safranit əmrini sıxıram. Bu artıq fayl kimi yadda saxlandı və gördüyünüz kimi işçi masada bu fayl yadda saxlanıldı. Bu fayl işçi sahədəki kitabları və həmçinin onun daxilindəki verilənləri özündə qeyd etmir. Sadəcə bu işçi sahədə yadda saxlanılan bütün kitablara bir növ istinad verir. Fayl özü gördüyünüz kimi Excel fayllarından bir qədər fərqlənir və onun genişlənməsi Excel genişlənməsi kimi XLSX kimi yox, .xlw kimi qeyd olunub. Həmçinin fərqli qalaqrama malikdir. Faylın adı və onun yadda saxlanılma yeri fayl tərəfindən açılan kitabların adı və yerləşdiyi yerdən asılı deyil. Beləliklə, bugünkü dərsimizi burada yekunlaşdırıram. Bu dərsimizdə biz bir pəncərə daxilində bir neçə fayla işləməyi öyrəndik. Sağ olun, gələn dərslərə dək.